Gədəbəydə mənzildən pul oğurlayan şəxs saxlanılıb. Oğurluğu seyf sahibi ilə aralarında olan ədavətə görə törətdiyini deyib. Ancaq bu heç də inandırıcı deyil, çünki araşdırmalarla onun Tovuz rayonunda da analoji cinayət törətdiyi məlum olub. Gədəbəy sakini Xəyal Məmmədov rayon polis şöbəsinə ərizə ilə müraciət edərək yaşadıkları mənzildən 3500 manat nəqd pulun naməlum şəxs və ya şəxslər tərəfindən oğurlandığını bildirib. Dərhal zəruri əməliyyat axtarış tədbirlərinə başlayan polis əməkdaşları cinayətin üstünü aça biliblər. Müəyyən edilib ki, oğurluq faktını törədən heç də yad adam deyil, Xəyal Məmmədovun həmkəndlisidir. Gədəbəy rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən olunub ki, həmin oğurluq cinayətini əvvəllər dəfələrlə məhkum olmuş İbrahimov Çingiz Poladoğlu törədib. Hal-hazırda İbrahimov Çingiz Poladoğlu şübhəli şəxs qismində saxlanılıb. Əvvəllər bir neçə dəfə məhkumluq həyatı yaşayan Çingiz İbrahimov əməlini etiraf edərək bildirib ki, ev sahibi ilə şəxsi ədavət olduğundan bu işi etmək fikrinə düşüb. Davam etdirilən əməliyyat tədbirləri ilə o da məlum olub ki, bu onun yeganə naqisliyi deyil. Əsasən bağlı qapıları hədəf seçən Çingiz İbrahimovun əməlinə zərər çəkənlərin sayının artacağı istisna olunmur. Gədəbəy polisi bu istiqamətdə araşdırmalarını davam etdirir. Vətəndaşın müraciəti əsasında tərəfimizdən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində müəyyən edilmişdir ki, əvvəllər dəfələrlə məhkum olunmuş İbrahimov Çingiz Poladoğlu qeyd olunan cinayət hadisəsini törətmişdir. Hal-hazırda İbrahimov Çingiz cinayət məsuliyyətinə cəlb edilərək şübhəli şəxs qismində tutulmuşdur. Xəyalcının evinə girmişəm, 3100 manat oradan uğramışam. Tozlu da bir dənə Tozun kəndində evə girmişəm. Oradan 200-lük, 3 dənə dollar bir də sənət sünət olub götürüb çıxıb getmişəm. Amma o ev ona görə ki, aramızda biraz nəncilik vardı, ona görə olub da bilmirəm. Bilənsin. Tozunu da heç nə keçirdim, oradan gördüm, çıxıb gedirlər evdəkilər. Evin qabağından gedirdim, yol var. Sonra getdim pəncərəni, sındırdım, girdim, çərəf aldım.